Beynəlxalq əlilliyi olan şəxslər gün ərəfəsində vətən müharibəsində yaralanmış qazilərimizdən daha bir qrupu yüksək texnologiyalı protezlərə təmin olundu. Ümumilikdə isə aşağı və yuxarı ətrafları amputasiya olunmuş 164 qazinin ən son texnologiyalı 172 protezə təminatı həyata keçirilib. Qazilər amputasiya səviyyəsinə uyğun olaraq reabilitasiya keçib, daha sonra protezdən istifadə qaydalarını öyrəniblər. 4-cü nəsil elektron protezlər qazilərin rahat hərəkət etmələrinə imkan yaradır. Hər şey qaydasındadır, rahatdır. 2 gündür təhvil verilib, ona baxmayaraq müəyyən işləri görmək olur. Bir müddət məşqlər olandan sonra daha yaxşı olacaq. Rahatdır tərpətmək əlini? Əlbəttə, rahatdır, amma hələ ki, vərdiş tam olmayıb deyə biraz çətinliklər var. Məşqlərdən sonra hər şey qaydasına düşəcək, tam rahat olacaq. Protezlə gəldiyimdə çox yaxşı hər şey başladı. Birinci sifdə, sadə qoldan başladım istifadə eləməyə. Çox gözəl idi. Sonra elektron qollar işlətdim. Yavaş-yavaş bu funksiyaları öyrəndim. Açmaqdır, bağlamaqdır, sonra qol mexanizmləri. Aşağı ətrafları amputasiya olunmuş qazilər sərbəst hərəkət edə bilirlər, hətta futbol oynayırlar. Sizə biraz çox yer yemirdim, yorulurdum tez, ağrılan da olurdu. İndi şuralar rahat yerirəm, hasarsız, sərbəst yeri bilən. Qazilərə təqdim olunan Özsur şirkətinin bioelektrik əl darağının 18 fərqli tutma variantı mövcuddur. Komplektə istifadəçinin seçiminə uyğun fərqli rəng və ölçülərə malik 6 silikon əlcək də daxildir. 149 nəfər aşağı ətraf. Qaziyə Otobuk şirkətinin Genium və Select və Harmony sistemlərini gətirilib və yüksək texnologiyanın 4-cü nəsil bionik texnologiyanın təmin edilib. Bu texnologiya imkan verir ki, qazilər tez bir zamanda, reabilitasiya alandan sonra tez bir zamanda köhnə əvvəlki həyatlarına qayıtsınlar və sərbəst funksional olan təmin etsinlər və yuxarı ətraf 33 nəfər yuxarı ətrafdan hal-hazırda 18 nəfəri yüksək texnologiyalı protezdən təmin olunub. Yuxarı ətrafı biz İslandiyanın Özsür şirkətindən gətirmişik və onlar iLimb Quantum, iLimb Ultra və dirsək oynağı İngiltərənin Spire şirkətidir və tez bir zamanda hamısı reabilitasiya alandan sonra artıq əvvəlki həyatlarına tamamilə də olmasa 90%-a qədər geri dönəcəklər. Qeyd edək ki, dövlət hesabına təqdim edilən protezlər dünyada bu sahədə ən qabaqcıl olan istehsal sisteminin standartları əsasında hazırlanır.